Düşünün ki, Həzrət Əli əleyhissalam keçib qarşıya namaz qılır. Allah Resulü və digər sahabələr gözləyir ki, Həzrət Əli namazı qılsın, bitirsin, sonra biz namazı qılaq. Demək ki, doğru olmayan nələrsə var. Doğru olmayan nələrisə bizə aşıladılar. Doğru olmayan nələrəsə bizi yönəltdilər. Həqiqi kökdə, həqiqi bulağın gözündə, həqiqi o çeşmədə, həqiqi o zəmzəmdə, dupduru olan zəmzəmdə zərrə qədər qatqı yoxdur. Çünki Qur'ana söykəndilər, Allah Resulünün mübarək ağzına baxdılar, vəhyin nuru ilə vəhyin işığı altında özlərini bəslədilər. Həm səhabələr belə oldu, həm Allah Resulünün mübarək əhli beyti belə oldu, hətta tabein belə oldu. Amma nələr oldusa, üzərindən müəyyən dövr keçdi, zaman keçdi, insanlar ad almağa başladı. Biri Sünni adını aldı, biri Şiə adını aldı. Biz Əhl-i Beyt imamlarının həyatına baxanda görürük ki, onların həyatında sünnətdən kənar olan heç bir şey yoxdur. Öz həyatımıza bir Cəfəri məzhəbi mənsubu olaraq, Şiə olaraq baxırıq, görürük sünnətdən qopan kifayət qədər yerlərimiz var. Bugün əhl-i sünnətə baxırıq ki, səhabə ilə müqayisədə kifayət qədər sünnətdən qopan yerləri var. Amma həqiqətdə onların həyatına baxsaq, onların həyatını oxumuş olsaq, görürük ki, onların həyatında heç bir yerdə qopukluq yoxdur.